Neft Bakıda qədimdən özü də ki, böyük miqdarda çıxardıq. Hələ eramızdan əvvəl mövcud olan neft qədim abidələrdə, odlar yurdunda əllə qazınmış quyulardan çıxarılmışdı. İllər ötdükcə şəhər sürətlə inkişaf edir. Məhz bu zaman iri kapitalistlər neft maqnatlarına çevriliblər. Yaddan çıxarmaq olmaz ki, Bakının iqtisadi və sosial inkişafına Ağa Musa Nağıyevin böyük rolu olmuşdur. Müstəqillik yaranandan mən belə qərara gəldim ki, babam ətrafında, yəni nəinki babam ətrafında, xalqın oğlu ətrafında araşdırmalar aparım və öz bildiyimi də onlara çatdırım. Mənim atam 29 il soyadının sürgünü olub, Fərəc müəllim Nağıyev, yəni onun vərəsəsi, oğulluğu. 29 il ərzində o çəkdiklərini sonradan 70 ildə Sovet dövründə heç vaxt aşkarlaya bilmirdi. Və o qürurla deyə bilmirdi ki, mən Nağıyevəm və Ağa Musanın vərəsəsiyəm. Amma bugün biz bununla fəxr edirik, bu soyadımızla. Ağa Musa nəslindən olduğumuza görə, Nağıyev nəslindən olduğumuza görə böyük fəxr və qürur duyuruq. Belə ki, 11 yaşından o, deməli, ailədə 5 adam olubdu, 5 baş adam olub. Atası saman satmaqla məşğul olub və onun üçün bu çox ağrılı görünürdü. Və 11 yaşında belə qərarı alır ki, hamballıq eləsin, limana gəlirdi, paytiyada. Mənə bir şey deyirəm, ürək ağrısı ilə deyirəm ki, uşaqlar yataqlarında mışıl-mışıl yatarkən o ayaq yalın paytiyada Biləcəridən Azərbaycana, Bakıya gəlirdi ki, hamballıq edib limanda 5 qəpik çörək pulu qazansın. Və aldığı, yığdığı puldan, qəpik quruşdan bir kiçik deməli, əkin sahəsi, torpaq sahəsi alır və orada əkinçiliklə məşğul olmaq niyyətindəyikən quyu qazıtdırır. Və bu quyudan onun vaxtı fontan vurur, yəni neft bərq vurur. Və bu gündən o dönür olur Ağa Musa. Musa Nağıyev 1849-cu ildə Biləcərdə kasıb samançı ailəsində anadan olmuşdu. Təbiyyətcə o çox qənaətçil insan idi. Ağa Musa Nağıyev xalqımızın məşhur "Tikmədim özüm qalan, tikdim ki izim qala" deyimini özünə şüar götürmüşdü. Bakının arxitekturasına gözəllik verən, tikdirdiyi binaların və vəsaitinin hesabına görə Ağa Musa Nağıyev 11 milyonçu sırasında birinci olmuşdu. Varidatın ümumi miqdarı 690 milyon pul məbləğində dəyərləndirilib. Ağa Musa Nağıyev Bakı Neft Sənayeçiləri Qurultayı Şurasının, Bakı Ağa Neft Zavodları İttifaqının 1891-ci ildə və Sərəncam Komitəsinin üzvü olub. 1890-1892-ci illərdə artıq Ağa Musa milyonçuya çevrilir. Beləliklə zaman onun cılız bədəninə qüvvə verir, torpaq isə onu varlandırır. Atası Hacı Nağı oğlunun varlandığını görüb, onun bacardığı qədər bina tikdirməyini məsləhət görür. Binaların sayına görə ömrün uzanacağına inanan Ağa Musa 98 bina tikdirir. 70 yaşında dünyasını dəyişərkən son sözləri "Heyif 2 bina tikdirsəydim, 100 yaşayardım" olur. O təkcə gəlir mənbəyi məqsədi ilə deyil, xeyriyə məqsədi ilə binalar tikdirib. Öz adını daşıyan xəstəxana, Sabunçudakı poliklinika binası, Xətai rayonunda 2 saylı xəstəxana, Pirşağı qəsəbəsində 50-lər üçün uşaq evi. Bakı milyonçusu axırıncı qəpiyini bu millətin, bu xalqın yolunda sərf edib. Tikdirdiyi binaların arasında ən başlıca yeri, oğlu İsmailin xatirəsinə həsr etdiyi qotik üslubda yüksələn İsmailiyyə sarayı tutur. Bunlar Bakının qapısındakı dünya üzünə açılan ən gözəl peyzajlardır. İlk müsəlman xeyriyyə cəmiyyəti xarakteri daşıyan bina bugün elm ocağına çevrilmişdi. 28 may küçəsini bəzəyən binalar elə yol boyu sayla düzülüb. Ağa Musa Nağıyevin tikdirdiyi binaların çoxu bugün inzibati bina xüsusiyyəti daşıyır. Bunlardan Dünya Azərbaycanların Komitəsinin binası, Ali Məhkəmə, Zabitlər Evi, Gül Pasajıdır.
Dövlət İqtisad Universiteti, Rusiyanın Lukoil şirkəti binası, Gənc Tamaşaçılar Teatrı, Yeni Avropa Astoria Mehmanxanaları, İlk Poçt, Rabitə və İnformasiya Texnologiyalarının binası, Dövlət Neft Şirkətinin binası ona mənsub olur. Beləcə tikdirdiyi hər bir bina öz-özlüyündə insan tarixidir, insan taleyini təsvir edir. Bakımıza yaraşıq verən bu binalar sanki bizlərə tariximizin itməməsi, milli kimliyimizin nümunəsi izi kimi ərmağan olunmuşdu. Ağa Musa Nağıyevin adını uzun illər yaddan çıxarmaq istəsələr də, o gördüyü işləri və xeyirxah əməlləri ilə ölməzliyi qazanıb. Adını əbədi olaraq tarixə yazdı. Bu isə hər kəsə nəsib olmur.